Şah Taxtinski İsa Sultan Nəcəfqulu oğlu Azərbaycan jurnalisti, publisist, təbiətşünas, alim, ictimai xadim İsa Sultan Nəcəfqulu oğlu Şah Taxtinski 5 may 1851-ci ildə Azərbaycanın İrəvan şəhərində ziyalı ailəsində doğulmuşdu. Tiflisdə Realni gimnaziyanı, Peterburqda Əkinçilik institutunu bitirmişdi. Paris, London və Surix institutlarının azad dinləyicisi olmuşdu. Ərəb, fars, qədim, türk, rus, alman, fransız dillərini mükəmməl bilmişdi. 1875-ci ildən Tiflisdə jurnalistlik fəaliyyətinə başlamış. Tifliski Vestnik qəzetində şöbə müdürü, Kafkaziski Almanaxın təsisçisi, nəşri və redaktoru Türkiyədə Qars qəzetinin əməkdaş olmuşdu. Bir sıra yazının müəllifidir. İsa Sultan 1865-ci ildə təhsilini təkmilləşdirmək üçün Gürcü marifçi David Kapiani məktəbinə 1867-ci ildə Tiflis Realni gimnaziyasına daxil olmuşdu. 1871-ci ildə Sultan ikinci təhsil alaraq Sankt Peterburq Əkinçilik İnstitutuna daxil olmuşdu. O, fransız, alman, yunan, latın və ingilis dillərində mükəmməl bilirdi. İsa Sultan 1885-ci ildə General Allahyar Ağalarovun qızı Səkinə xanımla ailə qurmuşdu. Bu evlilikdə 6 qız evladı var idi. İsa Sultan 1894-cü ildə Tiflisdə vəfat etmişdi.